Koronavirusla bağlı Lənkəranda Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən orta məktəblər, bağçalar, məscidlərdə və digər obyektlərdə dezinfeksiya işlərinə başlanılıb. Virusun yayılmasına qarşı Lənkəran şəhərində 80 məktəb, 52 bağça, 80-ə yaxın məsciddə əsaslı dezinfeksiya işləri aparılıb. İlkin olaraq məktəblər virus əleyhinə hazırlanmış xüsusi məhlulla, bromasef və xloraminlə dezinfeksiya edilir. Bütün məktəb ocaqlarıdır, bağçalarda, uşaq bağçalarda, məscidlərdir, insanların sıx bir-birinə təməsdə olan yerlərdir. Başlamışıq profilaktik tədbirə, baromasef dərmandır, xloramindir. Yəni bizim gücümüz yetdiyi qədər biz bütün əhalinin qulluğundayıq. İndi hal-hazırda biz 6 nömrəli məktəbdəyik. Yəni tədbirli olan profilaktik işlərimizi görürük, hal-hazırda gördüyünüz kimi. Bundan əlavə məktəblərdə şagirdlərə gigiyena qaydalarına riayət edilməsi ilə bağlı maarifləndirmə işləri də aparılır. Bizim məktəbdə davamiyyət gördüyünüz kimi çox gözəldir. Şagirdlər hər gün məktəbə gəlirlər. Onlar özləri evdə də, biz də məlumatlandırırıq onları. Gələn kimi birinci dərsim mənim dərsim idi. Gördüm ki, uşaqlardan spirtdən istifadə edərək bütün partaların üstünü sildilər, əllərini spirtlədilər. Gördüyünüz kimi maskalar da ağızlarında. Heç bir yəni etkisi yoxdur. Yəni ki, hər gün dərsə gəlirlər, dərs davamiyyət edilir. Sumqayıtda da 56 körpələr evi, uşaq bağçası, 50 tam orta məktəb, 3 internat tipli məktəb, Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanası, 1 və 2 saylı şəhər xəstəxanaları, səhiyyə şöbəsinin inzibati binasına daxil olmaqla, idarənin tərkibində poliklinikalar, ruhi əsəb, narkoloji və onkoloji dispanserlər, 25 mədəniyyət ocağı, məscid və digər obyektlərdə dezinfeksiya işləri görülüb. Nəzərdə tutulan bütün obyektlərdə dezinfeksiya işləri 2 gün ərzində yekunlaşdırılacaq.